Film Azad Azərbaycan Teleradio Yayım Şirkətində səsləndirilib. Dublyajın rejissoru Nərmin Nizam, səs rejissoru İslam Qəmbərov, tərcümə edən Lətifə Əliyeva, redaktor Lamiyə Tağıyeva. Filmi səsləndirdilər Ofeliya Novruz qızı, Elman Rəfiyev, Rəhim Rəhimov, Rövşən Məmmədli. Adi görünüşlü çayniklə rastlaşması dinin həyatını tamam dəyişir. Salam, hökümdar! İndi o, istənilən arzusunu yerinə yetirəcək əjdahanın sahibidir. Mən isə sehirli əjdahayam. Bu çaynikin sahibinin hər hansı üç arzusunu yerinə yetirməyə hazıram. Uşaqlıq dostunu axtarmaq üçün bundan gözəl şans ola bilməz. İşdə onları maraqlı macəralar, unudulmaz anlar gözləyir. Spoksville, xoş gəlmisiniz. Bura velosipedlərin yaşadığı sakit və gözəl yerdir. Amma mühərrikli iki təkərlərin gəlişi bir anda hər şeyi dəyişir. Tezliklə şəhər bizim olacaq. Birinci, mən getməliydim. Deyirlər, bizim həyatımız xaosa çevrilib. İndi Speed və dostlarının bir məqsədi var. Şəhərlərini xilas eləmək. Boru kəmərində qəza olub, şəhər təhlükədədir. Mən kömək eləməliyəm. Velosipedlər cizgi filmi. Adətən ruhlar insanları heyvanlara döndərmir. Sən dedik məni, alov yerə toxuna yerə aparacaqsan? Hə. Əgər məni boğaza yıxsan? Boğaza yıxmaram, söz verirəm. Ötən il mənim dostum Balki qızıl balıq çayını belirləmişdim. Sən nə vaxta tutacaqsan? Onda oxuyum. Yox, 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 yox. Daşqın yaxınlaşır. Bu, pis xəbərdir. Xilas üçün nəhəng gəminin olması isə yaxşı. Bizi dağıdıcı daşqından xilas edəcək gəmi. Gəmiyə yalnız siyahıda olan heyvanlar buraxılır. Hər şey qaydasındadır, keçin. Yuva quran Dave və oğlu Fininin adı siyahıda yoxdur. Biz mütləq o gəmiyə minəcəyik. Hilə işlədərək içəri keçən qəhrəmanların rahatlığı çox çəkmir. Lən keçmək lazımdır. Bir-bir. Mənim siqnalımı gözləyin. Sonra isə... Sonra nə? Gəmi getdi cizgi filmi. Pişi sehirli aləmə düşür. Mən hara düşmüşəm? Laf təzə kim oldu? Bundan sonra ehtiyatlı ol, dostum. Onun yırtıcı heyvanlar və canlı oyuncaqlarla tanışlığı başlayır. Artıq bunlar sənin ailəndir. Gör bir kimlərlə qohum oluruz. Uşaqlar, icazə verin, trupamızın yeni üzvünü sizə təqdim edeyim. Bu, Şimşəkdir. Nə qədər ki, Lawrence burada yoxdur, evi tez satmaq istəyir. O ayağına? Onu dayandırmaq mümkün deyil. Bu qədər, mən gedirəm. Ola bilməz. Kimsə kömək eləyəcək? Yumor və təhlükələrlə dolu inanılmaz macəralar. Pişi, şimşək və sehirli ev cizgi filmində. Biri var idi, biri yox idi. Ağca adlı gənc şahzadə var. Öcək anası kraliça Ağcanın gözəlliyi onu kölgədə qoyacağından qorxurdu. Hər gün kraliça sehirli güzgüsündən soruşardı. Ayna, ayna. Söylə mənə, yer üzündə məndən gözəli var mı? Cırtdanların evində Ağca yaşayır. Orada ondan gözəli yoxdur. Sənə xəbərdarlıq edirəm. Bu evə heç kimi və heç nəyi yaxın buraxmamalısan. Ürəyində bir arzu tut və dişlə. Ağca da görəcək. Onu xilas edəməliyim.